Deməli burada bu tənliyin həll eləyək. E, bu tənliyi həll etməyə dənətrə 3-ü mötərizənin içinə, 4-ü də bu mötərizənin içinə vurmaq lazımdır. 3-ü vururam e, x-a eləyir 3x. Üç, 3-ü vururam 1-ə və 3-ü həm 1-ə vururam, həm də x-a vururam. Eləyir 3 - 25 = 4-ü vururam x-a eləyir 4x - 4-ü vururam 3-ə eləyir 12. İndi x-ları bir tərəfə yığıram. Rəqəmləri də bir tərəfə yığıram. Olur. Deməli, burada 4x qaldı mötərizənin sağında. Bax, bunu mötərizənin sağına atıram. Soldan sağa keçirdəndə işarə dəyişəcək, -3x. Burada oldu. 12 üstə gəlmək kimi keçəcək sol tərəfə. Olacaq 12. Mənfi -3 mənfi -25 eləyəcək -28. Bu da bərabərdir 4x-dan 3k çıxanda qalacaq x 12-dən də 28 çıxanda eləyəcək neçə? -6 16. Deməli bu misalımızın cavabı elədir, -16 ə müsbət ədəddən mənfi ədədə çıxanda elə bir böyükdən kiçiyi çıxırıq, modullardan böyük olandan kiçiyi çıxırıq, böyüğün işarəsini qoyuruq. Cavabımız oldu nəçə? -16. Burada yoxdur. Keçirik növbəti bir misalımıza, tənliyimizə. Deməli 3-ü yenə də vururam mötərizənin içinə. 3-ü vururam x-a 3x - çıxılsın 3-ü vururam 5-ə 15 üstə gəlinsin. 10-u vururam x-a elə yer neçəsə 10x 10-u vururam 8-ə elə yer neçəsə 80 bərabərdir 30 yenə e x tərəfə yığıram rəqəmləri də bir tərəfə yığıram e, 3x-in üstünə 10x gələndə eləyir 13x x qaldı qalmadı i e, 13x bərabərdir 30 + 80 bu 80 va sıxma da üstə gəlmək kimi keçdi bu isə üstə gələnsin 15. Yenə yazıram 13x = 30-un üstünə 80 gələndə 110, 110-un üstünə 15 gələndə deyir 125. Burdan da x = 125 125 bölünsün 13-ə. 125-i də 10 bölək 13-ə qırdan hmm, bölək də. 125 böl 13-ə. Deməli 9 dəfə bölünəcək. 3 9-un 27-ni 7 yazacağam 2-yətdə. 9 1-in 9 o da 2 11. Qaldı burada 8. 15-dən 7 çıxanda 8, 9 tam ataq. Hə belə yazaq da onda 9 tam 13-də 8. Cavabımız elədir 9.138. Çox dərinə getməyək. Növbəti tənliyimiz yenə bax. Bir tənlikdən 3 dənə yazmışam ki, 3 dənə 1 2 3. Yəni bu tənlikləri də əzbərləyək. Yadda, yaddan yaddan çıxartmıq. 2-ni vuracağam x-a eləyəcək 2x. Üstə gələnsin 2-ni vuracağam 1-ə eləyəcək 2. Üstə gələnsin 3-ü vuracağam x-a 3x çıxılsın 3-ü verəcəm 2-yə 6 bərabərdir 24. Demək 2x-in üstünə 3x gəlirəm eləyir 5x bərabərdir 24 üstə gəl bax 6 görürsüz çıxmadır üstə gəlmək kimi keçir sağ tərəfə çıxılsın 2. 5x bərabərdir 30, 30-dan 2 çıxanda qalır 28. Burdan da x-ı yazıram bərabərdir 28 bölünsün 5-ə. Deməli 5 dəfə 5-5-i 25 3 burada tam atıram, 30-la bölünür 6 dəfə. Elədi 5 tam 0.6. Cavabımız elədi 5 tam 0.6. Bu b isə tənası formasında olan tənlikdir. Tənası formasında. Burdan indi çarpaz vururuq. Bunu bura vururam, bunu da bura vururam. Yəni x-i vururam 25-ə, eləyir 20 5 x = 4-ü vururam 75-ə. 4*5 = 20, 0 2 yadda. 4*7 = 28, 30. Burda nə yazıram? x = 300 / 25-ə. Deməli 1 dəfə 25. Burdan bunu çıxdım, 5 qaldı. 50-də bölüncə 2 dəfə. Cavabımız elə də 12. Bu tənliyin cavabı elə də 12. Sətir növbəti tənliyə. Yenə burada da bax bu tənlikdə yazdığımız kimidir. Çarpaz vurub hesablayacağıq. Yazaq 3 vurulsun. Nötbəzi açıram bax 3i burdan bax bura. 6x çıxılsın 3 bərabərdir. Bax burada bərabər işarəsini qoyuram. 5 vurulsun 2x İki üstə gəlsin 7. Demə 3-ü vuran 6-ya 18, x - 3-ü vuran 3-ə 9 = 2-ni vuran 5-ə 10x + 5-i vuran 7-yə 35. Burda nə edirəm? 18x - bax müsbət mənfi kimi keçdi sol tərəfə. 10x = 35 + 9. 18-dən 10 çıxanda qalır 8x bərabərdir. 35-in üstündə 9 yenə də 44. Burdan da yazıram x = 44-ü bölməliyəm 8-ə. 5 dəfə 5*8=40. Deməli 4 qaldı burada. 40 da bölündü yenə 5 dəfə. 5*8=40. Bu tənliyimizin cavabı elədir. 5 tam 0.5.